Pa. Azərbaycan əskərinin yanında Nüsrət qələt eləyir qaqa. Buna baxsam. Oba. Baba. Nə keyfim yandı. Baba bu oğlanların yanında Nüsrət qələt eləyir bax. Əlim sudur. Oğlanların yanında Nüsrət qələt eləyir baba oğlanların yanında. Duzusu. Ay qaqa. Ək duzusu ay qaqa. Duz. Bax. Çək elədi mən zəhər. Alıb çağ. Bax, steykdir, nədir ondandır la bu. Adam olurum. Onu qırağa buzaqla. Gəl üstə qoyma, dişməyəcək. Ay komandir, yandı o. Nə qarım, duzlu su hazır indirəm, nə? Ay, gətirmə, ət gətirmə də. Ay. Demədim mənim dişimə dəyməyin. Yeki oğlansın. Necə otursun mənim şeyim?